Ofisayt mağazalar şəbəkəsinin baş sponsorluğu ilə Qız Atası serialı başladı. Dörd qız atası, dörddə kürəkən evləri olur. Hər biri gözləyir, təkcə öz xeyrini nazı gizlədi, onların eybini. Biri saxtakar, biri qısqanan, lap havalanar burada qalan. Dörd qız atası, dörd də kürəkən evləri olur, onlara məskən qız atası. Çingiz! Çingiz! Nə xora-xorla yatmısan? Bu da yatıb qalmayacaq, gözləyirəm atam yatsın, girə evə. Qalx! Ay, atam mən bir qanaxım deyə! Əvvəllər! Deməli, nökər gözləyərdi ki, bəy yatsın, sonra elə girsin. Dörd dünyanın anasıdır ki, bəy nəhsindən olan Çingiz gözləyir ki, hansısa bir nökər bir dost yatsın, bəy evə girsin. Bəy! O çəsin yatsın hələ, inşaada qurcalana duracaq yerində. Dondum ay Çingiz, dondum. Dondun, gəl bura yanında uzan, isti olacaq sənə də, gəl. Fil yorğanı verin bana Çingiz. Elə ki, ben Çingiz, jelez noğlan be. Hala bunu da götür başımın altına qoy. Çingiz öyrənib belə yatma. Sakit, yatan var. Dəli bir şimşək ol, gözlərimdə çax. Kədərini unut, sevincindən bax. Məndən istədiyin diləyə bir bax. Mən sənə sevməyi necə öyrədim? Dinmirsən sevgini, dilindən tutum. Saçını oxşuyum, belindən tutum. Yazı yazmırsan ki, əlindən tutum, mən sənə sevməyi necə öyrədim? Ay, Nazı. Nazı. Nazı da qocalarmış. Qabaqlar, mən şeir oxuyanda başın sinəmin üstə qoyub yatardı. İndi ikinci kupletdə nə tər xorulduyursa şeirin səsi batır. Nazı da qocalarmış. Qocaldır insanı, qocaldır zaman. Ürəyin atəşi, közü qocalmır. Dağları, daşları qocaldan zaman. Bilmirəm, bəs niyə özü qocalmır. Can neynəsin, hökmü verən zamandı. Gözdən düşüb, sandan çıxmaq yamandı. Ay yoldaşlar, ay qardaşlar, amandı, göynətməyin, köyrək olur qocalar. Ay, dadı, sən nədir bu poeziya dəqiqələri bu gecə vaxtı yadva düşüb, nə şeir olsun, kitaba bağlı qoy, yat da bu. Nacı, sən yatma. Qocalar, ha qocalar, qocatdın da sən məni. Ay, yaxşı. Elə bilirəm, yatma sənlə. Yat da, yat, bu sənin şəkildən bu olacaq, elə bilirəm. Yaxşı. Yat görüm. Ay, yatdım, aynə, yaxşı yatdım. Thank you.
mən ac yata bilmərəm. Hiss edirəm burada nəsə var, yandı işığı görmürəm. Tez ol! Nə var ay Çingiz? Qalıb nəsə? Nə olub? Az gecə vaxtı nə olub bu qədər yeyirsiniz, hə? Səhər nə? Səhər az qalıb, xəbəriniz var. Atı o səhər tezdən işə gedir. Gəlib sizi bu vəziyyətdə görməsin, durun yatın da. Qoy yesin də, qoy bitki yesin, bu! Gecə yatanda yemək yeməsə səhərə qədər baş barmağını sorur. Marcılısından yata bilmirəm. Uçul dəma! Mən bəyin əslində nə, mən əzəqəm xanım. Biz bəyin əslində olan insanlar heç mən ac qarına yatmamışım. Həmin yeyib yapmışım. Düzdür. Baa! Hə, tülkü mıx? Bəyin əslinin vacib nümayəndəsi. Sənsən, ac yata bilməyən. Sən xəbərin var ki, qızıma ilçi gələndə sənin neçə kilo çəkin var idi? 29. Açdıq pəncərənə ki, evi skvaziyyək eləyək, hava gəlsin. O skvaziyyək səni pingvin kloki kimi yuxarı qaldırdı, çırptı yerə. Buna bax, bax. Tez eləyin, boğmalanın yatın. Siz eşiksiz təhmişlə Çingiz burdadır. Gecə saat 1-də kimdi qapını açan? Birdən oğru zad olaraq. Oh, istərdim onu tutum. Nə olardı yaxşı. Bir bilərdim ki, kim onu göndərir. Niyə göndərib? Kimsən an? Kimsən? Ay, mama, mənəm də kurşun var səbir. Ay, mama, qolum çıxdı. Nə olur? Az! Ləyəm düşdü. Az, əlimlə xəta çıxacaydı. Ay, mən öldürmüşdü. Az, səni tanımadım. Saçın başın neç bu gündədə alalım? Dəyişdirmişəm də, hə, saçlarımı, hə? Az, bu nədir az? Bu nədir belə gətirmişsən mənə? O moçanın bütün ətini yemişsən də sümüyünü qoy qıraq, elə dişimi qıracaqsan. Mən eşitməmişsən atalar nə deyim? Moçanın ətinə qıysam da sümüyünü atmaram. Ay, Tahmin ya! Nə oldu? Çənə simiyimi qırdım! Çənə simiyiymiş, moçan simiyiydi ye! Gözləyim. Boy qıraq, yine doğrudan qıracaqsan çənəvi. Moçan simiyim. Xəbərim var, gecə 1-dir. Bala, o körpə uşaqlar olur, diş çıxardır, gecə mamalarını incidir. Sən nəyə durub gəlmirsən, hə? Yatmırlar, sən hər yol, quxun hər şeyi çəkib, bala. Niyə gəlmirsən bu gecə vaxtı? Bu nə dalsı gətirib bu? Mama, gözün aydın olsun, hə? Elçiliyində sevincindən 3 stakan şirin çay içdiyin kürəkənin alkaşlığa başlayıb. Alik. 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 Alkaşlığa. Piyanskalığa. Az inanmaram. Niyə? Dünyasında inanmaram. Səhviş, Alik xəstələnəndə istəyirəm ona iğnə vurum, pambığı ki spirtə batıranda deyir, uy, nasika, nasika, uzaq tut, rəyim bulanır. Uy, spirti niyə götürmür? Qaldı ki, hələ bir piyanskalıq eləsin. Ay, mama, alqaşdıq da yaxşı deyək, küpünə girib, mən də onun üçün yemək hazırlamışım. Gül mənim başıma, götürdüm toyuğumu da gəldim, gidiyə özünün şeyə, ucundan dönürüm, gəl. As, Alik, içir. Hə, içir. Kimlər gəldi? Kimlər getdi bu dünyadan, bu dünyadan? Alik olan nakam getməz bu dünyadan, bu dünyadan. Alik olan nakam getməz bu dünyadan, bu dünyadan. O sən olsan bari, o sən olsan bari, o sən olsan bari, o sən olsan bari, hazırım diyorum dündən, el çekmiyorsun kalbimden. O sən olsan bari,
O sen olsan bari ho. O sen olsan bari. O sen olsan bari ho. Nazı, bu kimdi gecənin bu vaxtı bu Aleyna Tilkinin Sən olsan bari mahnısını oxuyur? Özə səsi mənə tanış gəldiyəm. Nazı, hanı Nazı? Nazı nədir, hə? Yazıq Alik. O qədər yersiz yerə qısqandın ki, o yazıq dərdi sərindən içirdə. Mən onu qınamıram ki. Onun yerinə mən də olsam gedib içərəm. Başa düşürəm, səni təxmin elə Çingizlə nişanında da içmişdin. Yadındadır, başın xarab olmuşdu, baldızını üstə bıçaq çıxardın. Ay qız! Biabır eləmiş kimi. Yaxşı da gedib indi orada burada deyərsən, biabır olarıq. Bizim onda Çingizlə bakallarımız səhv düşmüşdə, hə? Hamı da elə-elə başa düşmüşdü. Nəfəs al. O sən olsan bari, o sən olsan bari, o sən olsan bari, o sən olsan bari, o. Qışqırma, qışqırma. Fidat indi düşəcək aşağı, buy. Fidat indi aşağı düşəcək. Qoy düşsün, Naska. Niyə? Qoy aşağı düşsün, böyle cütlü cütlü danışsın, biz də səndən gülək. Yaxşıdan aman qurban, deyirəm ki, gedək, maması qurban buna, gedək, əlini, üzvü yu, su vur, üzvü ayıl, yoxsa vidadi bir dəqiqə düşəcək səni şillək, şapalaqla ayıldacaq bəsdə, Ali. Naska, əgər o məni şillə vursa ya, mən belə sən eləyərəm, tutaram onun əllərindən, deyərəm, öpərəm əllərindən. Öpərəm əllərindən, vidadicim, qurban olam, mən sənə. Gəl, gəl, çəkkablarını soyunma, gəl. Yo, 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 soyunum, yo, yo, yo. Gəl, soyunma. Əllərindən, öpərəm gözlərindən. Qız atası. Mədişka, nə inirsən? Bacım, bacışka. Şəkil çəkirəm, acıqa. Gəli Papulyanın yaxınışda ofisayib mağazasına. Oradan oyalı rəngli karandaşlarını, boyalar, albumlar almışım. Bacışqa elə qəşəyindir, adam çəkdiyəcə çəkmək istəyir. Üzdə heç yorulmur. Ver də, mən də çəkim. Kağızım var, ver, mən də çəkim. Neyinirsiniz? Şəkil çəkirsiniz? Mən də istəyirəm. Gəl. Yoruşum, gəlir şəkil çəkmədən. Mənə də bərək verin də, nə olar? Özü də bilirsiniz də, oyalım premium dəftərləri çıxar. Nə deməkdir ki? Deməli, bacışqa, bu dəftərdə yazı yazanda yazı vərəqin öbür üzünə keçmir. Bir də ki, adamın gözünü yorma. Ah! Neyinirsiniz az burada? Oyalın karandaşlarından şəkil çəkirəm ki, bax, görəcək yağlı yazı. Az şəkil çəkən vaxtınızdır. Ərləriniz indi işdən gələcək, yeməyi mən bişirməliyəm onlar üçün. Ama gel gör ne güzel çekir. Bak. Kapıda diyemse. He. Papa di gelen. Nasıl gelir gelsin demek ki şehir çekirim durun gelin biriniz açın kapıda. Kız atası. Balaşqam, demişdin ki pomidor yumurta bişir, amma pomidorun mövsümü deyil də. Olar təkcə yumurta qızardın. Balaşqam, pomidor mövsümü deyil də. O günlər Papulyayla bizim süfrə pomidor soslandan almışıq. Həm acılıdır, həm ədviyyatlıdır. Həm də acılı ədviyyatlıdır. Gözdə gətirirəm. Balaşqam, mən heç bilmirdim, bu soslar pomidor yumurta bişirmək üçün yarayır. Bir də Balaşqam, bizim süfrə pomidor sosları var, ölkəmizin tarlalarından yığılan pomidorlardan hazırlanır. Bişiriyək, Balaşqam. Balaşqam, tez-tez yiyək.
Mən gedim bizim süfrə pomidor soslarını alım. Çünki Papule dedi bunları Çingiz görməsin. Heç Papule bilməsin ki, bunu biz yemişik, yaxşı? Yaxşı, bacım. Mən... Gedim alın gəlmə. Şu pomidor. Ofis Ait Mağazalar Şəbəkəsinin baş sponsorluğu ilə Qız Atası serialı reklamlardan sonra davam edəcək. Qız Atası Ofis Ait Mağazalar Şəbəkəsinin baş sponsorluğu ilə Qız Atası serialı reklamlardan sonra davam edir. Öpərəm gözlər. Gəl, yetim! Gəl! Gəl! Sənə quzu kəssələr. Kim bilir qəlbinin ağrısını? Kim bilir? Hadi, bəsdir! Yabanca yorulmuşam. Bəsdir! Az ərdincə yə çıxın da, valla. Biyabrı mən oldum. Buna bax. Bu sənin darvat başıma, Səbinə. Az ərin küçələrə düşüb konsert verir. Bu da oturub burada mühazını oxuyur. Özü Eyyub Yaqubovda qonşumuz. Elə biləcək ondan zarafat edirik. Biabr olduq, biabr olduq, biabr. Az, sizin atoz da... Bəsdirin də, bəsdirin, bəsdirin. Dən yıxdınız, dağıtdınız bu evi eşiyirsiniz. Atoz da elə vaxt olub ki, evə piyan gəlib də. Az, mənə zəng gəlirdilər ki, Nəzakət bacı, filan restorandayıq, durma gəl, vidadi piyandı. Nəzakət otururdu başına, birbaşa həmin restorana. Şotu da çıxardıb, özüm verirdim ki, vidadını aldatmasın. Döz söz, döz söz dedim. Sağlamışam. Sonra da vidadini otuzdururdum maşına, düz birbaşa qəbristanlığa. Atoz bir 15 dəqiq anasının rəhmətliyin qəbrinin üstünə ağlayırdı, ağlayırdı, ağlayırdı. Sonra da Nəzakət onu vururdu çiğninə, gətirirdi evə. Belə. Atoz, təhminə. Səbiş, Atozun bu həngamədən xəbəri olmasın. Xəbəri oldu ha, Səbiş. Alikin içdiyini sənin o burnumun deşiklərlə gətirmək mənə borcudursun. Mən niyə? Görsən Alik, sənə görəmişə söz eşdirəm, Ay, becimə dalma. Əlsiz. Lazımdır, Alik! Çingiz, gəl. Lazımdır, götür Alik. Götür, götür bunu. Hansı? Vur, bacanaq, vur! Gəl, bacanaq, bir yerdə gücanaq! Çıng-çıng! Ağırıq, dəng! Nazır? Hə, Vidadi? Gecə vaxtı bu nə səs güldürdü? Heç nə. Paltar yanmasının içinə paltar salmışdım, o da qurulayanda dur-dur-dur-dur-dur-dur-dur eləyir, həmən də YouTube-da mahniyə qulaq asırdım. Nazir, bu Vidoş, Vidoş mahnısına da YouTube-da qulaq asırdı, hə? Vidoş oxuyur. Ay, Vidadi. Ay, Vidadi. Vidoş, Vidoş, Vidoş. Eşkinə düşdüm, Vidoş. Vidoş, Vidoş. Evinə düşdüm, Vidoş. Səni görəm də mahnada. Vida, vida, ala vida! Vay! Qaşqalınız xeyr olsun, divini! Nice girl! Eşidin sən nə deyir, deyir qaşqalınız xeyr! Deyir salam dividir, amma divəli idi, divadir!
divanamo, divanamo, mıçkıdıkıdıkılıbıkıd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 ı
Gümüş nə yoxdur ki burada yemək? Sən ona bax, ben soyuducuya baxım, gör nə var. Bir şeylər tapmışam. Gəl gələk. Yaman açmışam, bolaş qapı. Bu nədir? Balaşqam, sər-sər toyuq əti yiyərlər. Ondansa toyuq sasikası var, ondan yedə. Balaşqam, mən bu ət qalmış yeməkləri xoş deyirəm, ona görə yedəm. Ondan burada qalmış. Balaşqam, bilsəydim ki, bayat yeməkləri xoş deyirsən, soyuducuda 10 gündən, bir həftədən qalmış yeməklər var. Elə verərdim onları yiyərdin də, niyə zibilliyə atırdın ki? Atma da, Balaşqam, biri yiyim də, niyə atırsan ki? Fidadi. Ay, Fidadi, qurbanı ol sənə, əsəbləşmə, yaxşı. Fidadi, bax mənə, bir gülün sərsi Fidadi, hə? Geyin. Fidadi, əsəbləşmə. Dərmanları qoymuşam, elə işə çatan kimi. Tez birinci əsəb darman viş, sonra təzik darman viş. Bazı, bu dərmanları mənə atdırıb, qarnımı aptekə döndərməyi. Sən çalış o kürəkənlərini bir aylıq malicəyə göndər, bəlkə başları düzələr. Elə qoy, stres dərmanını verim hər... Nazım, mən öpüb uşaqlığa çalışmayı, onsuz da hamınızın əlindən əsəbiyyəm. Pol! İlk dəfədir ki, belə gördüm Fidadini. Məni öpmədi. Nə çox yatır, biz bayaqdan onu gözləyirik. Belə sənin mamulyan ölsün, sən də qalasan yetim ulya. Qalam indiyə Fidadi qalar. Fidadi də otlu başında çıxdı getdi şirkətə. Fidadi hanım. Hara getdi mamulyan? Şirkətə hara gedəcək? Nədir, mırçıldama bəy? Mən başa düşmürəm. Papulya öz başınadır, mənsiz şirkətə gedir. Az buna nə oldu? Balaşqam, çəkil, balaşqam. Balaşqam, çəkil, mənə papil özünü göstərəcəm. Səbəq ilə olur. Sən papilə deyirik, ayağın yer alır. Sən birdən məndən icazəsiz öz maşınıva minsən. Neyəsən maşınıva? Tutub səni yıxandan çölə fısıldatacam. Səbəq, süfrəmin çörəyi ilə böyüdün.
Nə xoruz danırsan, hə? Hə, üzümə qayıdırsan? Qudurmusan, hə? Balaşqan, mən nə isə dedim, papur ya? Mədirə, götür bu balaşqanı da gözümə görməyin, çıxın bari. Papur, mən nə isə dedim sənə? Hə, dedim, çıxın bari. Hə, çıxın bari. Çıxın bari. Yaxşı, papur, nə isə dedim ki, papur? Sənə nə deyim, ay nəzakət? Bunları hardan bağladın mənim boğazıma? Keç! Ay! Keç! Tartıştırma! Keç! Keç! Sən də! Sən də! Keç! Qoy öbürü taylarınızla gəlsin, qoy öbürü taylarınızla gəlsin. Sizinlə mən dayı başqa cür danışacaq. Başqa cür danışacaq. Sən, Alik, Cingiz, siz qaynana görməmişsiniz. Mən neynədim ki? Mən sizə yalnız analıq elədim. Kürbaş və nəzakət kim dəyərləndirdi ki? Kim? Qaynanalar var, qaynanalar var ki, kürəkənin evini, maşınını alır əlindən, keçirdiniz öz adına. Keçirdiniz öz adına, hələ harasıdır. Qaynana var ki, kürəkənin maaşını alır, qoyur cibinə, günə iki manat pul var. Siz, yığışdırın özünüzü, daha yığışdırın, dəhətlə, buradayım sizin əlinizdə. Hirslənmə, hirslənmə. Düz deyir. Mən razı, mən razı nəzakət ana. Mən razıyam, mənim evim də. Eşiyim də, maşınım da, maaşım da, elə maaş kağıtın da sənə qurbanı, tək isə hər gün bu Çingizə 2 manat ver. Düz deyirsən Çingiz, biz bəziləri kimi gürcə ilan deyil ya, qızlı yığaq altımızda qıvrılıb yataq üstündə. Bizim nəyimiz var ortalıqdadır. Həkəs, buy, elə bir yumurtlayacaq. Aşı, düz deyirsiniz də. Sizin neyimiz var ki, nədir ortalıqda qalsın? Bir quru canımızdır, o da ki, ortalıqda. Alik, sən elə deməyi, xətirlərinə dəyər axı. Güzəllər gedələr o tikilməmiş, xaraba qalmış evlərinə. Düz deyirsən, qabaqdan da qış gəlir. Canay qardaş, canay qardaş. Tikilməmiş, yox, tikilmiş. Bəli. Sakit olun. Gəlir, bax. 2 bəxtəvər cüt gəlir. Heç nə, sizin taylarınız, səsiniz də çıxırınız da çıxmasın, gözünüz də çıxmasın. Qız atası. Buy, mamasının qızısı gəldi. Balaşqan hanım, bəs niyə tək gəldin mama qurban? Mamulya, balaşqanı mağazaya göndərmişəm ki, saç yumuşaldan şampun alsın. Nə olub ki, sənə saçlar var? Mamalı, qaynam dedi ki, saçların saman çöpünə oxşuyor. Belə geçsin, 30 yaşında maman kimi keçər qalacaqsan. Nənə deyir onu? O, sənin gözün çıxmasın, kifayət. El eləməsin ki, gedərəm sizə. Onun o şampununu boşaldıb, içinə yapışqan dolduraram. Sonra o əlləri başında qalar. Nə deyir mənim qızıma? Maman, burada heç narahat olma, gəl gedək, mama sənə bir şampun verəcək. Şampun deyirəm, sənə gəl. Həh, maman qurban, bax, mama sənə nə gətirdi? Head and shoulders. Yu saçını, saçın olsun yumuşaq. Mamula. Can. Ax, bu kəpəyə qarşıdır. Ax, sən mamadan çox biləcəksən. Nə olar kəpəyə qarşı olanda? Bu da yeni formularda. Həm də yumuşaldır. Get yu nəticəni görə, mama qurban. Çox sağ ol, mamula. Onda balaşqıma deyim, şampun axtarmasın, gəlsin yanına. Axtarmasın. Qaynanama da verərəm. Apararsan, yuyar saçlarını. Qız atası. Ay, Vidadi. Hə? Yəqin unutmamısan da demişdim. Axşam gecik, bacım gələ, bacan ağvın ad günüdür. Yaxşı? Ay, nazı. Hə? Deyirəm, bəlkə uşaqları da paraq, darıxanlar evdə. Nəyə darıxanlar ki, hə? Mamalar ölüb bəyə, bax. Heç anaları qoyar ki, onlar darıxsın. Hə, yox, yox. Gəl, Vidadi, gəl. Həh, maması qurban bunlara. Mama sizə bizim ailə, mənim ailəmin tumlarını gətirir. Bilsiniz nə dadlıdır. Bax, mama qurban, duzlusu var, premium növləri var. Hələ mən onların kazinaklarını, canım sədüsün kukuruzlarını demirəm. Alın, alın, alın. Yeyin, yeyin, mənim balalarım, şopada balalarım.
Mamula! Can! Bax, Mamula, telefon unutdum. Aa, buna baxayım. Buy, maması qurban telefon unutdum. Telefon nədir, unutdum deyim ki, bunlar axı ucuzlutumlardır. Televizor çıxır, soyuducu çıxır, paltar yuyan çıxır, dayı nələr, nələr. Həh, aa. Bir daha de, oturub tümçütləyirsən, bacan ağzın ad gününə getməliyik, dur, dur. Nazım, otur, otur, bizim alə tumlarından çırtlayaq. Bacan ağzın ad gününə gələni gedərik. Otur. Ofis Ait Mağazalar Şəbəkəsinin baş sponsorluğu ilə Qız Atası serialı reklamlardan sonra davam edəcək. Qız Atası. Ofis Ait Mağazalar Şəbəkəsinin baş sponsorluğu ilə Qız Atası serialı reklamlardan sonra davam edir. Keçin, o birilərini nətər stroya düzmüşəm, biri sizin yeriniz çatmır. Keçin. Nabıq, ilişmişdim. Demişəm öp də məni. Telefonlarınızı verin görüm. Tez, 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 tez çıxar. Niyə, mamula, niyə? İndi deyərəm niyəsini. Çünki onu sizin təpənizin ortasına çırpanda ekranı zədələyəcək. Onun ekranı sizin başınızdan qiymətlidir. Maç. Başqa, görsən Mamula telefonlarımızın qədrini nə yaxşı bilir. Belə tutam, belə tutam. Keç, keç, keç. Üçünüz də indi mənə cavab verəcəksiniz ki, bu nədir, bu nə deməkdir, hə? Sən qudurmusan, hə? Sən qudurmusan, ya sən qudurmusan, hə? İçib vidadiyə mahnı oxuyursunuz, mahnı qoşursunuz. Vidadi sizin tayınızdır, tuşunuzdur, nəyinizdir? Ay, bunları mənim günümə baxın, mənim günümə baxın. Neylədi vidadə? Pisli elədi, sürücü götürdü də yanında. Hə? Qalmışsın işsiz, güçsüz. Maaş verir, sənə mavinindən çox verir. Neylədi? Çox sağ olundur. Bunu görmürsən. Bunu görmürsən. Bunu görmürsən. Səninlə də varam. Hə? 70 mini neylədi? Hə? 70 min hanı 70 dəfə sənin boynun qırılsın elə. 70 dəfə. Hə? 8 sotda torpaq verdi. Yaxşı ki deyirəm ki, torpaq hələ vidadının öz adınadır. Yoxsa onu da yiyib getmişdi. Hə? Hələ bunu görmürsən. Ay, ay, ay. Uyuldama məcud oraya bax. Həylə qaynanan danışır, e? Qaynanan danışır səninlə. Uyuldama, mızıldama. Mızıldama demişim sənə. Sən neyin ədin? Sən ne bilmirsin, pa, mən deyim, sən bilərsən indi. Gəldin, nə dedin vidadiyə, hə? Ə, yaxşı kişi deyə, o heç birinizi xətrinə dəymir. Gəldin, nə dedin, yadında qoy, mən yadva salım. Vidadicim, vidadicim, gəl şərikinə bir qızıl dükanı açıq. Hə, qızıl dükanı, pulları da yarı bölərik. Yarı böldün, pulları, yaman böldün. Haçan baxırdın, ağlayırdı. Sift eləməmişim, sift eləməmişim, malım satılmır, qızılım satılmır. Amma nə? Tamojnaya mal gələn kimi pulları da yığışdırıb birinci qaçırdın kim al almağa. Hə, mən eləmişəm. Hə? Yığışdırın özünüzü. İçirmək üçün indi vidadidən danışır, vidadidən oxuyur. Sus sizin sifətinizə. Ha, mən gərək içimi vidadi ilə. Sizin dərtlərinizi, sizin sirlərinizi örtbasdır etmək üçün. Mən gərək dübədüb oturum, vurum, rumka, rumka vidadi ilə. Utanın, ev. Utanın, ev. Utan. Utan. Bilirsiniz, bu dəftərin vərəqinin bu üzünə yazanda öbürü üzünə heç bir izzat düşüb eləmir. Ona görə çox istəyirlər. Ha. Nə tər? Yolda polis var. Əşi, siz də sükan arxasında telefonla danışmayın da, bilmirsiniz, danışmaq olmaz. Yaxşı-yaxşı, sonra danışarıq. Ələyəğim tamam işdən soyuyub. Bu telefona Mədinə cavab verməlidir, mən yox. Sənə nə deyim, ay nazı? Başımı oynatırsan mənim. İmkan vermirsən ki, İzabellanı qaytarım öz işinə. Olsun burada mənim katibim. Ah, İzabella. Sən katibəm olanda
İşimə o qədər həvəslə yanaşırdım ki, ax, hər şey qaydasında gedirdi. Hətta şənbə bazar günləri də ofisə qaça-qaça gəlirdi, işləyirdi. Ah, Isabella, Isabella. Ay can. Vaxt gedir. Tez de görüm harada içmisən, necə içmisən. Tez elə. Tez. Naska bilmirəm ki, əgər yalan deyirəm sənə Naska. Öz əllərinlə mənim qəbrimi qazasan, məni qəbrə uzan, oğlumu da dökəsən mənim üstümə. Naska heç nə səbiş çolpa bişirmişdi. Mən də çolpanın qənədindən yedim. Elə qənədindən yiyib yeməz. Gözümü açıb yuman kimi bir də gördüm ki, sizin qapınızın ağzında Alina Tilkinin sən olsan bari, sən olsan bari. Kəsər. O mahnısını oxuyuram Naska. Siz bilirsiniz ki, səbiş məni qısqanır. Mən qəllət eləyərəm, başımı daşdan daşa döyüb, türk müğəllərinin qızlarının oxuduğu o mahnılardan oxuyaram Naska. Sən dedin Naska da inandı. Özünü tülkülüyə vurma, Alik. Özünü tülkülüyə vurma. Pah, qanat belə getdi, mahnı belə gəldi. O bığlı tülkü hanı? Sən... Hey! Sən harada işmişdin? Sən necə oldu işdin? Hə? Kürəkənlərimin yeyib içib məni lağa qoymaqları mənə yaman yer elədi. Onları nəzakət qudurtdu. Cəmaatın kürəkənləri yeyib içib gələndə qaynatasının əlindən öpür, üzündən öpür, ciblərinə pul basır. Mənimkilər də mənim çörəyimi yeyib içib piyan olan kimi üzümə ağ olurlar. Mənə mahnı qoşurlar, məndən lağlaq eləyirlər. Deyib gülüb, şənlənirlər. Yadıma düşəndə əllərim əsir. Nə olar? Mən kürəkənlərimin ipini yığıb onların səsini kəsməsəm, onlar çox zirə çıxacaqlar. Nə olar, əkəyib yoxdur, mənə də vidadə edərlər. Eşidirik də, bir cəmat gözləyir. Bir açıqlama ver görək. Peyhan eşidir. Deməli, bu təhminə bilir ki, mən təhminənin yanında dayanmışdım. O da mənim yanında dayanmışdı. Götürdü bu səbişkanın gətirdiyi o çorpadan bir damcı attım ağzıma. Bir də gördüm, bir dənə təb gəldi, bir dənə təb gəldi, sahibi təb. Həməm! Vidoşa mahnı qoşduq, yala vidaş, vidaş, vidaş! Evinə düşdük, vidaş! Kəs! Oxuyur elə bırabırsız, abırsız da! Yaxşı, bu tülküləri anladıq. Abala tülküşka, aybalaşka malaşka. Sən harada işdin, hə? Mamulyo, mən səhər-səhər balaşqamdan gələndə, mən piyan deyildim, ayıq idim. Sonra gəldim mətbəxtə idi, bir damcı toyuq yedim. Sonra getdim, düşdüm mən papulyanın üstünə. Başa düşmədim, belə çıxır ki, günahkar mənəm. Burnunuzdan gəlsin elə keyfli beçə. Mamulyo, onda belə çıxır ki, bacışqanın gətirdiyi çolpa keyfli beçəymiş. Qısa.
Səni yanasan. Ay, inanır. Oy! Ama vurduğu çaxır, əla çaxır. Hamımız durmayıq. Düzlənin. Düzlənin. Düzlən. Dur. Düzgün. Dur. Düzlən. Diqqətlə mənə qulaq asırsınız. Fidadi gələn kimi siz üçünüz gedirsiniz, əlindən, ayağından öpürsünüz. Üzr istəyirsiniz hərəkətlərinə görə. Mən ayağından. Çingiz, imkan ver deyim. Mən də deyəcəm ki, ay Vidadi, sənin kürəkənlərin işməyib, onlar keyfli beçədən piyan olublar. Bu uşaqlar içən deyirlər axı. Baxmayın da, Vidadidir. Həmişə vəzifədə olmuş insandır. Üç dost olanda beş düşməni olur. Həmişə qürurlu olur. Bəs deməz ki, yazıq kişi, mən bu boyda Vidadinin, bu boyda kürəkənləri piyanskalıq eləyir. Bən üzr istəmək lazımdır. Anlattım. Düzlənin. Atos gəlir. Siqnal gəlir. Gəl. Düz gəl. Düşdür. Geç. Düzlən. Dedim ki, bax, sakit. Düzlən! Uy! Xoş gəl, gəl. Yeznələrdən üç yeznə var, üçü də balam döyməli. Yeznələrdən üç yeznə var, üçü də balam döyməli. Əvvəl Çingiz, sonra Alik, sonra bu. Əvvəl Çingiz, sonra Alik, sonra bu. Gedək. Yumruq sənin, şilləsən, təhbitə sənindir balam. Yumruq sənin, şilləsən, təhbitə sənindir balam. Nazır. Can Nazır. Gəl o. Səhərki depressiya dərmanının birin bu yanağımdan, birin də bu yanağımdan. Ay, Vidadi, sən də keyfli beçədən yemsən elənim. Gəl, gəl, otuz. Çeləşimi indirdim. Orada gözləri gözlər, orada gözlər. Gözləri gözlər. Çeləşimi indirdim. İşte. İçini budur. Bir de orada divana mı? Başında bir. Başında bir. Mamulya. Ha. Nə oldu? Nə üzümə qayıdırsan? Qudurmusan ha? Qulaşam. Yavaş, deyən elə o biri taylarınız gəlsin. O biri taylarınız gəlsin. Bizə atırı eşidirsən. Sən deyən, sən gəlirsin, nəyimiz var? Həkəs, elə bir yumurt deyincə! Elə bir kimədir, yumurt deyincə! Həkəs! Buyur! Zor qorxur. Həkəs! Buyur! Yəli yerə əmmədin ərinə. Bunu görmürsən. Nədir? Niyə gülürsən? Nara, burada qopası oğuz orada. Gözlərin sırası. Qaşınla. Gəl. Nazik. Özünü tülkülüyə qoyma, Ali. Naska, özünü tülkülüyə qoyma. Qoymadın, o birisi sözü deyim. Sakit. Bitti, bitti, bitti.
Bizde pilokot var idi orada. Onu... Hadi! Hey! Sen niye içmiştin? Sıfırıma bakırdın yine. Tülkü bak! Tepi de senindir balam. Ayağına en azı şıpırda çantıran kaldım özünüzü. Office Ait Mağazalar Şebekesinin baş sponsorluğuyla Kız Atası serialına baktınız. Kız Atası.